Erhan Golay'a da teşekkür ederim. Hörmətli olimpiyada iştirakçıları və möhtərəm münsiflər heyəti. Hamınızı ürəkdən salamlayırıq. Welcome dear guests, Olympiad participants and honorable jury. Bugün bu gözəl bahar günündə, bu gözəl salonda sizinlə bir daha görüşürük. Artıq bir ənənə halını almış, ölkəmizin paytaxtı Bakı şəhərində keçirilən məktəblilərin beynəlxalq ətraf mühitin mühafizəsi İNEPO Avrasiya layihə olimpiyadası həm də özünün 5 yaşını tamamlayır. Artıq yubiley deyə biləcəyimiz bu hadisə ölkəmizin tarixində əlamətdar bir dövrə, Azərbaycanın dövlət müstəqilliyinin bərpasının 20-ci il dönümünə təsadüf edir. This is the fifth time our capital Baku is hosting the inauguration. This anniversary coincides with a significant event in the history of our country, the 20th anniversary of the establishment of independence of our country. Əziz qonaqlarımız, icazənizlə ölkəmizin ictimai həyatında mühüm hadisə olan bu olimpiyadanın bu səviyyəyə gəlməsində böyük əzmi, iradəsi olan olimpiyadanın təşkilat komitəsinə, Azərbaycan Respublikasının Təhsil Nazirliyinə, Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Nazirliyinə, həmişə olimpiyadaya maliyyə dəstəyi verən Azərbaycan Dövlət Neft Şirkətinə, Azərbaycan İctimai Televiziya və Radio Yayımları Şirkətinə, Çağ Öyrətim Şirkətinə, İNEPO Avrasiya İctimai Təşkilatına təşəkkür edirik və onları, olimpiyada iştirakçılarımızı, olimpiyadada əməyi olan hər kəsi və bütün Azərbaycan xalqını bu möhtərəm yubiley münasibəti ilə ürəkdən təbrik edirik. Is an important event in the social life of our country. Let me thank the organization committee to the Olympiad, the Ministry of Education of Azerbaijan Republic, the Ministry of Ecology and Natural Resources, the State Oil Company, which support the Olympiad financially every year, Azerbaijan Public Television and Radio Broadcasting Company, Çağ Educational Company, INEPO Eurasia Public Organization, who contributes highly to Olympiad, and we would like to congratulate all of you with this great event. Əziz qonaqlarımız, hörmətli olimpiyada iştirakçıları, mən bir daha ürəkdən adı çəkilən qurumların ünvanına sizdən yaxşı-yaxşı alqış xahiş edəcəm. Bravo. Və bu alqış sədaları ilə davam edirik olimpiyadamızı. Beləliklə, Azərbaycan dövlət müstəqilliyinin bərpasının 20-ci il dönümünə həsr edilmiş məktəblilərin beynəlxalq ətraf mühitin mühafizəsi İNEPO Avrasiya 5-ci layihə olimpiyadasının təntənəli bağlanış və qalibləri mükafatlandırma mərasimini Azərbaycan Respublikasının dövlət himninin oxunması ilə açıq elan edirik. We would like to announce the beginning of the closing ceremony with National Anthem of Azerbaijan Republic.
teşekkürümüz. Çok sağ olun. Her bir konağımıza minnettarlığımızı bildirerek Azerbaycan Respublikası'nın devlet himni seslendi ve biz bu mühteşem tedbirimizi açık ilan ettik. Aslında biz hemkarım Leyla'yla artık bir neçeydir ki devamlı şekilde bu tedbiri aparıcılığını büyük memnuniyetle hayata geçiririk. Ve benim Leyla açığı sana deyim, burada birçok yadda kalan məqamlar var. Ama en yadda kalan məqam o insanların, ülkelerin bura büyük bir heyecanla ve alkışla davet olunmasıdır. Razısan mı? Elbette ve hem de en esası odur ki Azerbaycan hemşe olduğu kimi öz hüdudlarında, öz mekanında bir neçe ülkeni birleştirir ve bir sahnede bu güzel balaları gördü. Onların her biri bir ülkeni temsil edirdi. Yine de Azerbaycan var olsun, bundan sonra da inkişaf etsin. Ben bu arzuda söylemek istedim ki her zaman bu ülkelerin dikkat merkezinde yine güzel olacak inşallah. Ey getirdi, bugün Azerbaycan'ın imzası dünya ülkeleri arasında seçilir, farklanır. Bugün Azerbaycan'la hesaplaşırlar ve en sevindirici məqamlardan biri odur ki, çok müteber tedbirlere senin sözüne kuvvet, məhz Azerbaycan sahibliği edir. Mesela bu günlerde geçirilen medeniyetler arası diyalog forumunu da buna misal getirmek olar ki, ülkemizin hayatında tarihi ve bir başka önemli olan hadise kimi yadımızda kaldı. Mən istəyərdim, bizim əcnəbi qonaqlarımız var bir neçə ölkələrdən, artıq söyləyəcəyik, birazdan onların zamanı gələcək. Onların hər birindən həm öz ölkəsinin ünvanına, həm də bizim ölkənin ünvanına bir layiqli alqış istəyəcəm. Let me introduce the applause for your country and for our country, please. Bugün bizim zalda hörmətli olimpiyada iştirakçılarıyla, onlarla birlikdə həyəcan keçirən dost tanışlarıyla yanaşı çok hörmətli ve əziz qonaqlarımız, dövlət rəsmilərimiz, sənət nümayəndələrimiz, hörmətli ziyalılarımız iştirak edir. Biz sizin hər birinizi ayrı-ayrılıqda salamlayırıq ve hoş gəlib səfa gətirmişsiniz söyləyirik sizə də. Beləliklə, başlayaq mı ölkələrin dəvət olunacaq o anı həyata keçirməyə? Əlbəttə, başlayaq. Beləliklə, alqışlarımızla ilk əvvəl biz bu məkana Albaniyanı dəvət edirik. Now we want to invite here Albania. Angola. Angola, please. Belarus. Belarus. Bosnia and Herzegovina. Bosnia and Herzegovina. Afghanistan. Afghanistan. Gürcistan. Georgia. Hindistan. India. Indonesia. Indonesia. Iran. Iran. Iraq. Iraq. Jordania. Jordan. Kazakhstan. Please welcome Kazakhstan with a very beautiful hat. Alkışlarımızla Türk dilli ülkelerden daha biri Kırgızistan. Kırgızistan, one of Turkish countries. Laos. Laos. Litva. Lithuania. Makedonia. Macedonia. Malaysia. Malaysia. Merkezi Afrika Respublikası. Central African Republic. Myanmar. Myanmar. Nigeria. Nigeria. Pakistan. Pakistan. Polşa. Poland. Romania. Romania, with your applause, please. Alkışlarınız yengilmesin, her ülke için evi de alın. Daha da güçlensin bu alkışlarınız, her şey yeri. Slovakya. Slovakya. Şimali Kıbrıs. Nazlı Cyprus. Tacikistan. Tacikistan. Tayland. Tayland. Tayvan. Tayvan. Alkışlarımız daha da güçlenmelidir. Kardeş Türkiye. Ardından Türkmenistan için almışlarınız. Your applause for Turkmenistan. Ukrayna. Ukraine. Ve nihayet Azerbaycan. Azerbaycan ve Yemen. Almışlarınız otlar diyarı için. Biz bütün olimpiyat iştirakçılarını yönelikten tebrik ediyoruz. Congratulate all of our participants and wish them good luck and a very big success in the future. Salih, bak bizim nümayəndə heyəti hamısı yaşıl köynəklərdə, yaşıl özün bilirsən.
inkişaf, yeni hayat remzidi. Ele bak ülkemizin de geleceği. Burada gördüğümüz bu nurlu simalar bizim gençliğimizdir. Ele sözü gelen tedbirin özünü de esas mahiyetimiz bu meselelerin itibariyle özünde. O bakımdan biz büyük sevgiyle bir daha bütün olimpiyadaya katılan ülkeleri yüreğden salamlayarak doğma Azerbaycanımıza hoş gelip sefa getirmişsiniz. Maşallah Azerbaycan nümayende heyetini sahip etmek bilmir ki bilmir, gönlümde gelirler. Bir daha alışlaya onlar gelir. Bu demektir ki ülkemizde təhsilin seviyesi çok yüksekdi ve ülkemizde təhsilə elmə çok büyük dikkat ayrılır. Ve hele karşıda çok heyecanlı anlar yaşanacak. Bizim iştirakçılar mükafatlandırılacak. Ve ben eminim ki onlar her birinin hayatında bu iki gün bir başka unutulmaz sayfa olarak yanında kalacak. Mən size qonaqlardan xahiş eləmək istəyirəm. Burada iştirak edən hər bir uşaq ilk növbədə öz ölkəsinin simasıdır, öz ölkəsinin elminin, təhsilinin bir növ nümayəndəsidir. Ona görə gəlin hər bir ölkənin nümayəndəsinə bir layiqli alqış səsləndirək. İlk növbədə bu onlar üçün bir mükafat olsun. UNEPO Avrasiya Beynəlxalq Elm Olimpiadasında iştirak edən ölkələrlə artıq tanış olduz. Hal-hazırda isə əziz mərasim iştirakçıları.